AFFA-nın təşkilatçılığı ilə ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan futbol dalğası festivalı keçirilib. Bakı Olimpiya stadionunda təşkil olunan turnirdə AFFA, Peşəkar Futbol Ligası, klublar, hakimlər, veteranlar, media, könüllülər, SOKAR, Bakı Olimpiya stadionu və partnyorlardan ibarət 10 komanda mübarizə aparıb. Hər qrupda 5 komanda olmaqla 2 qrupda oyunlar keçirilib. Öz qruplarında 1-ci yeri tutan Peşəkar Futbol Ligası və veteranlar komandaları final oyununda üz-üzə gəliblər. Rəqibini 6-2 hesabı ilə məğlub edən veteranlar turnirin qalibi olublar. Yarışda ilk 2 yeri tutan komandalara medallar təqdim edilib. Medalları AFFA-nın prezidenti Rövnəq Abdullayev, Gənclər və İdman naziri Fərid Qayıbov, Assosiasiyanın baş katibi Sərxan Hacıyev təqdim ediblər. Tədbirdə idman ictimaiyyətinin nümayəndələri, media əməkdaşları, könüllülər, azarkeşlər və futbol ailəsinin üzvləri iştirak edir.